Əslində çox diqqət çəkən məqamlardır. Əsərin özündə də təkcə soya kökə bağlılıq deyil, ümumbəşəri mədəniyyətə bir hürmət mənasında da səslənə bilər bu mesajlar. Çünki Azərbaycanı da hər zaman milli mənəvi dəyərlərə bağlılıqdan əlavə mədəni müxtəlifliyə bağlılığı da hər zaman qalibiyyət kimi təqdim edib. Odur ki, biz hər zaman Azərbaycanda bir multikultural mühitin bərpa olunduğunu və bunun meydana gəldiyinin hər zaman şahidi olmuşuq və bu barədə söhbətlərimiz də hər zaman olub. Səhər çağında bu dəfə də Azərbaycanın xas olduğu multikultural dəyərlərdən və multikulturalizmin banisi olan Ulu Öndər Heydər Əliyevin məhz bu ildə 2023-cü ildə onun 100 illiyinə təsadüf edir. Söhbətimiz bu əsnada olacaq və qonağımız da var. Bəli, həm söhbətimiz isə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin şöbə müdiri Yadigar Məmmədlidir. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sizi. Çox gözəl məqama toxundu həmkarım Nailə xanım. Bilirsiniz, bilmirəm bu Azərbaycanın coğrafi ərazisindən irəli gəlir, Azərbaycanın soyundan, kökündən irəli gəlir. Bir sıra dəyərlər, öz soyumuz, kökümüz təbii ki qalmaqla. Bu elə bir maraqlı bir diyardır ki, maraqlı bir məmləkətdir ki, multikultural dəyərlər hələ də qorunub saxlanılır və daha da gözəl şəkildə inkişaf edir. Biz keçən illərdə bir iki il bundan öncə multikulturalizm ili kimi qeyd elədik Azərbaycanımızda. 2016-cı il multikulturalizm ili qeyd olundu. Bax, ulu öndərimizin hər zaman bu sahəyə, bu məqama çox böyük diqqət yetirdiyini biz görmüşük və ibrət almışıq ulu öndərimizin bu sahəyə diqqətindən. Bəli, çox yaxşı yerdən mövzunu başladıq. Yəni, Azərbaycanda kiçik, yəni, ərazi baxımından kiçik bir yer olması baxmayaraq, burada gör nə qədər müxtəlif xalqlar, müxtəlif dinə, inanca, xidmət edən insanlar, toplumlar yaşayır. Ümumiyyətlə, mən deyim, doğrudan da Azərbaycanın digər keyfiyyətinə görə də fərqlənir. Azərbaycanın bu başına təxminən 5 kilometrdir, yəni, dənizdən Qırmızı Körpüyə qədər və ya da ki, şimaldan cənubdakı sınıra qədər. Amma gör nə qədər burada, deməli, təbiətin reliefləri var. 11-dən 9-u burada mövcuddur. Bəlkə də bu əsas verir, bilmirəm daha nə, amma hər halda Azərbaycanın bu, deməli, kiçik bir hissəsi Türk dünyasının qaşı deyirlər. Yəni, burada insanların həm özünün, özünü tərifləmək kimi çıxmasan, doğrudan da əslində bizə verilən qiymət budur. Ki, burada insanlar həm çalışqandır, həm baxımından müxtəlif sahələrdən mədəniyyət, ədəbiyyat, incəsənət sahəsində birisi bizim karifelərimiz var və Türk dünyasına vermişik biz bunu. Bu baxımdan həm də Azərbaycan yaşayan xalqlar çox önəmlidir və çox doğru deyirsiniz ki, ümumi lider Heydər Əliyev ikinci dəfə bu hakimiyyətə gəlişindən sonra ən ciddi fikir verdiyi məqamlardan biri Azərbaycanda yaşayan müxtəlif xalqların birgə, sülh, əmin, əman şəraiti yaşamasıdır və bunun təmin eləməsi ilə bağlı təbii bizdə bu əsrlərdən boyu formalaşan bir məsələdir. Amma bununla bağlı dövlətin özünün xüsusi qanunvericiliyi var. Dövlət bu məsələni himayə edir. Dövlət bu məsələdə öz qayğısını göstərir. Dövlət bu məsələ özünün varlığını göstərir. Bu çox önəmlidir. Çoxlu ölkələrdə var ki, müxtəlif insanlar yaşayır. Amma həmin insan, həmin toplumlara qarşı dövlətin siyasəti yoxdur. Dövlətin bunlara qarşı xüsusi bir siyasiyyətdir. Amma Azərbaycanın əsas siyasi istiqamətlərinin biri multikultural durumdur. Bunu 90-cı illər yenidən hakimiyyətə gələndə ümumilikdə ona görə əsas məsələ kimi qaldırdı ki, barışığın, bütün separatçılığın qarşısını alan yeganə məqam da budur. Çox yaxşı oldu ki, deməli, Yəni, mənfurlar bu haldan istifadə eləyə bilərlər. Hər zaman istifadə eləyə bilərlər. Biz bunu unutmuyoruz. 90-cı ilə hamımızın yadındadır. Biliriz ki, cənubdan hansı parçalanmalar var idi, şimalda hansı parçalanmalar var idi, hansı təhdidlər var idi, Azərbaycanı neçə yerə bölmək cəhdləri var idi. Bunlar real idi, bunlar var idi. Və çox yaxşı ki, hakimiyyətə gələndən sonra, ümumiyyət məsələn, hamısının ən ciddi məlhəmdən biri məhz burada yaşayır. Xalqların bu səhədə yaşaması dövlət siyasətidir. Onu gətirirəm ki, bizim yaxşı hörmətli mühtərəm prezidentimiz bu siyasəti uğurla davam elətdirdi. Bunu ən yüksək səviyyə qaldırdı. Və heç təsadüfi deyil ki, sizin bir qeyd etdiyiniz kimi 16-cı ildə multikulturalizm ili elan olundu. Bu çox ciddi bir məhz. Və başqa bir misalı deyim. Biz 20-ci ildə 44 günlük vətən müharibəsi sonrası zəfərlə başlatandan sonra ilk 21-ci ildə orada festival, məsələn, multikulturalizm mövzusuna həsr olundu. Orada bu həmin festivalda Azərbaycanın gücünü göstərən ordudan daha çox onun xalqı, bu xalqla birləşdirən bu müxtəlif xalqlarıdır. Bu çox ciddi mesajıdır. Bu ciddi mesajıdır. Əslində qalsa,
Siz onu da hatırlayırsınız ki, bu 44 gün ərzində bizim bədxat düşmənlərimiz, hətta onların havadarları hər zaman burada bölücülü siyasət aparırdılar. Məlumatı sızdılar ki, sizi burada bəzən belə məlumatda yayırdı erməni və digərlər ki, burada, bunlar zorla bu həyata keçirilir, amma nəticə nəyə göstərdi? 44 gün zəfərdən sonra Azərbaycanın bütün bölgələri şəhid verdi. Bütün bölgə, istisnasız. Hətta milliyyətindən asılı olmayaraq insanlar. Burada deməli, Rusundan, Yahudisindən, Xristiyanından və yaxud da ki, etnik qruplardan asıl hər kəs, hər kənd, hər rəv öz şəhidini verdi. Bunu kənarda eləmək mümkün deyil. Bu işdən gələn məsələdir. Məhz bu elə bir səviyyə çatdırılmış ki, bizim ölkəmizdə. Və bu artıq öz bəhrəsini verirdi. Başa düşürsə. Ona görə bu əslində bütün bizə qarşı olan təhdidlərə cavabıdır ki, və siz kənardan hər şey deyə bilərsiniz, amma bu monolit bir məsələdir və bizim elə dəmir yumruğu möhkəmləndirən əsas stimullardan bir, əsas səbəblərdən bir də məsələ burada bizim xalqların bir vətəni sevməsi, əmin-əmanlıq şəraiti yaşanması, sülh şəraiti yaşanması üçün yaşayıb və mübarizə aparıb, hətta özləri fəda etmələri idi. Və bu dəyər, multikulturalizm dəyəri, bu Azərbaycan modeli bütün maraqlı ölkələrə, yaxın uzaq ölkələrə bir nümunə oldu. İndi o keçib o bir tərəfinə ki, məsələn, cənab prezident bunları əsas götürərək, belə baxanda biz üçün adi, prezident özü də bunu deyir ki, biz üçün adi haldır. Bizim həyat tərzimiz biz üçün adi haldır. Amma dünya üçün örnəkdir. Nəyə görə? Dünyada nəinki dinlər arasında böyük bir ziddiyyət var. Müharibələrin əsas kökü elə dini zəmində başlayır. Həm də dinlə içində olan məsələ, fraksiyalara görə, təriqətlərə görə müharibələr var. Amma Azərbaycanda gözümsüzlük var insanlar arasında. Bəli. Amma Azərbaycanda bu, məsələn, biri var tolerantlıq, bir də var ki, dözüm göstərmək. Bizə bu dözüm göstərmək deyil. Bizdə bir-birini sevərək, bunu sevərək, kökündə sevgi durur. Sevərək onu bağışlamaqdır, sevərək onu dinləməkdir, sevərək onu önə çəkməkdir. Bizdə bu, bizim xalqın özünün böyüklüyündən gələn məsələdir. Başqalarında Azərbaycanda daha çox miqrasiya məsələləridir. Bilirsiniz ki, 50-60 il bundan qabaq, Avropa bugün də var o, demografik problemlər vardı. Ona görə başqa millətlər gətirirdilər, onlar bura gəlir. Məsələn, Fransada 4-5 nəsil burada doğulan qara dərili insanlar var. Amma bir gün onlara qarşı müəyyən qədər irsi belə məsələlər var ki, siz artıq qarası, Fransız axı qara deyil. Təsiklər var, elədir. Amma 5 nəsil orada yaşayıb. Yəni, deməyəm odur ki, miqrasiya əsasında formalaşan bu multikulturalizm bizdən çox ciddi fərqlənir. Bizdə miqrasiya deyil, burada yaşayan xalqlar, burada 100 illər burada yaşayıblar. Bunlar bilgə yaşamışıq. Bu vətəni bilgə qorumuşuq. Bilgə yaşayıb. Ona görə çox ciddi fərqlər var. Ona görə biz örnək olaraq, çox doğru olaraq multikulturalizm, Bakı Beynəlxalq Multikulturalizm Mərkəzi məsələn 14-cü yaradıldı. Məhz bu işləri təşviq eləmək üçün, dünya öyrətmək üçün. Geri gəlmişkən, Yadgar müəllim, xatırlayırsınızsa, o dönəmdə dünyaya bir qədər maraqlı gəlirdi ki, təkmədəniyyətlilik artıq hökm sürür. Bəli. Necə ola bilər multikultural, çox mədəniyyətliliyi geniş şəkildə təbliğ etmək? Heyran qalmışdılar. Doğru deyirsiniz. Məsələn, biz o vaxt bu məsələni qaldıranda, artıq məsələn, İngiltərədə bu məsələ, orada David Cameron rəhbəri vaxtında, o deyirdi ki, multikulturalizm bizi iflasa uğrayıbdı. Dedim səbəblərdir. Amma biz o vaxt girdik ki, cənab prezident o vaxt dedi ki, yox, dünyanın qurtuluşu məsələ, bax, multikultural dəyərlərdən keçir. Aşqası onun əksi, bax, fobiyalardır. İslamofobiyadır, müxtələf fobiyalardır, bunun qarşısında o durur. Ya gələ istəyir bəşəriyyət mütərəqi yolla inkişaf eləsin, bu yol tutmaq lazım. Onu sübut eləmək üçün doğrudan da biz bugün 24 xarici ölkədə, 24 xarici ölkədə nüfusun vəsiyyətində dərs deyirik. Biz bunu 7 ölkədən başladıq. Düşünün, 14-cü ilə yarandı, 15-ci ilə artıq dərs deməyə başladı. Azərbaycan bütün vəsiyyətlərində bu dərs kimi artıq tədris, əsas fən kimi tədris olunur. Ondan başqa 7 ölkədən başlamış, artıq biz 24 ölkədə. Təbii ki, biz başqa ölkələrdə, ta ki, məsələn, Yaponiyanı tutmuş Portuqaliyaya qədər, məsələn, Gürcüstanı tutmuş, bu ölkələrin hamısında geniş coğrafiyada yetərlidir. Bütün qitələrdə varıq. Bax, məsələ nədir? Biz ki, xarici ölkələrdə universitetlər fənni zorla tətbiq eləmək olmaq. Orada uşaqlar, daha doğrusu tələbələr bunu seçməlidirlər ki, fən tədris olunsun. Biz bunu əvvəlcə pilot kimi belə orada keçiririk, sonra isə uşaqlar bunu əsas fən kimi qəbul edirlər və bu fən kimi keçirilir. O çox ciddi məsələdir və biz indi bəzən hətta bizə olan müraciəti daha çoxdur. Bizim imkanlarımız səviyyəsində biz bunu müxtəlif dövrlərə salırıq ki, biz həm buradan bəzən elə olur ki, biz buradan müəllim göndəririk. Bəzən elə olur ki, həmin ölkədə münasib müəllimə olur ki, bizim bu fənni tədris edə bilsin. Bu da araşdırmaq lazım olur. Sözümü ona gətirirəm ki, yəni bu
ideya eğer doğrudan da uğurlu olmasaydı, bu məsələ, bu multikulturalizm məsələsi özlüyündə mütərəqqi olmasaydı, vacib olmasaydı, mütərəqqi bir sənətlərdə geniliyə doğru, gələcəyə doğru, biliyə doğru olmasaydı, bunu bir-birə arealda tətbiq etmək mümkün olmazdı. Və ondan başqa, bizə çoxlu sayda insanlar gəlir. Müxtəlif ölkələrdən gəlirlər və biz onlara orada, xarici ölkədə görüşərkən, məsələn, Amerikanın özündə, digər yerlərdə, yahudilərlə, digərlərlə görüşərkən, belə danışıq onlar nağıl kimi gəlir. Deyirlər ki, əşdə oradan belə şey olarmı? Amma gəlib burada görürlər ki, biz hələ az danışmışıq. Şahid olurlar. Doğrudan görürlər ki, bizim dediklərimiz real mənzərə tam mənzərə tək tam əks elətdirmir. Sözümüz aynı nəyə gətirir? Bunlar ona doğrudur ki, çox ölkə rəhbəri hər zaman o zaman, deməli, multikulturalizm siyasi bahanesi, multikulturalizm birisi də Azərbaycan çox genişdir. 100 il bundan qabaq Əli bəy Hüseynzadə bu arada o məsələn qaldırdı İsmail bəy Kasparov və digərlər. Amma onu siyasi müstəviyyə gətirmək, dövlətin xüsusi bir hissəsinə yapışdırmaq, dövlətin buna himayəsini təmin eləmək məhz Ulu Öndərdən başlayır. Məhz o da davamı olaraq bizim prezidentim cənab İlham Əliyevin siyasətin nəticəsidir. Davamlı siyasətin. Bax, biz sən çoxlu tribunlarda bu məsələ qaldırıb, deyib ki, bax, belə deyib, hətta çarpışıbdır da, mübarizə aparıbdır ki, belə olmaz. Bunun yolu, müharibələrin sonu, bax, yeri gəlmişkən, Yadigar müəllim, elə indiki proseslər də bunun əyani sübutudur ki, cənab prezident işğaldan azad olunmuş ərazilərdə erməni əhalisi Azərbaycan vətəndaşı kimi yaşamaq şərti ilə bunu qəbul edir və bütün dünyaya bəyan edir ki, yəni insanlar sülh şəklində yaşaya bilərlər, evlərini tərk etməmək şərti ilə. Bunlar burada yaşamışdılar və biz Azərbaycanı tərk edən, məcburan tərk edən, ermənilərin çoxu gedib Ermənistana qala bilmədi. Ermənistanda da qalmadı, onlar gedib tamam, üçüncü ölkələrə gediblər. Hətta Orta Asiyaya belə gedib. Bəli, onlar müxtəlif, hətta o yerlərə getmək onlar üçün münasib deyildi. Ermənistanda siyasi olaraq onlar üçün yaxşı hərəl yardımaq vəd eləmişdilər. Nə olacaqdı bəlli deyildi. Amma onlar ondan vaz keçdilər. Ona ki, orada onlar o fobiyanı isə yaşaya bilməzdilər. Azərbaycan yaşayan ermənilərin dünya baxışlamanın başqa idi. Bəs bunlar var, yaxın tarixdə olub. Ona görə biz, cənab prezident deyəndə ki, biz hər kəsi açıqıq. Bütün ermənilər gəlib burada vətəndaşı qəbul edən sonra. Hər bir Azərbaycanın ki, o imtiyazdan istifadə edə biləcəklər, o yaşaya biləcəklər, bu doğrudur. Bu nətərdə bu propaganda deyil. Bəzən heç özləri də inanmırlar buna. Nəsə bir məkir güdürlər, amma... Yox, orada öndə, çox təəssüf ki, orada öndə olanlar, çox bunlar, məsələn, müharibə düşüncəli insanlardır. Çoxlu xalqın böyük əksəriyyəti var ki, onlar... Və yaxud xarici havadarlar. Ekstremistlər çaşdırmamaq şərti ilə, əhali özü istəyir. Xüsusi şüalar var ki, onları səsləndirməlidir. Başqa şüa səslənənləri bir aqibət pis olur. Onlar ona görə də bundan qorxurlar. Amma böyük əksəriyyət bilir ki, bir bazen, biz ona şahid olacaq yaxın zamanda, onsuz da, cənab prezident nə deyirsə, o həyata keçirilir. Heç vaxt boşuna söz deməyib. Zaman məsələsi var. Bugün deyilir, bugün olsa daha yaxşı. Amma çox təəssüf ki, 2-3 gün sonra onlar yenə də olur, yenə də olacaq. Biz bugün ona şahid olacaq ki, həqiqətən, bizim o bölgədə sülh bərpa olunacaq, erməni vətəndaşları, bizi vətəndaşı qəbul edəcəklər və yaxın, çox kiçik bir zaman keçirəcək. Baxıb görəcək ki, əslində, həqiqətən də dünya bunu şahid olacaq. Necə ki, 30 il ərzində dünya bizə vigana qaldı, sonra biz sübut elədik və bizim qəlbəmizi də qəbul eləmək zorunda qaldı. Və regionda sülhü. Bəli. Və ən əsası odur ki, Azərbaycan bayrağı altında müxtəlif millətlərin nümayəndələrinin yaşaması hər zaman mümkün olub, bundan sonra da mümkün olacaq. Yadigar müəllim, təşəkkür edirik. Çox sağ olun. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin şöbə müdiri Yadigar Məmmədli bizimlə qonağı idi. Təşəkkür edirik bu söhbət üçün. Çox sağ olun, Yadigar müəllim.